Əməkdaşımız Mübariz Aslanova bağlanaq və ondan sonuncu məlumatları alaq. O cümlədən də Ukraynada yaşayan Azərbaycanlılar barədə onların vəziyyəti barədə də öyrənəcək. Mübariz, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. İslam Baku TV izləyicilərini Ukraynadan, paytaxt Kiyevdən salamlayıram. Ötən arxada qalan gün, ötən gecə də Kiyev vilayətinə daxil olmaqla əsasən Ukraynanın şimal hissəsi, şərq hissəsi və cənub şərq hissəsi, cənub hissəsi ağır döyüş, raket zərbələri və həyəcan siqnalları ilə davam edib. Xüsusilə Kiyevin, Kiyev vilayətinin Belarusiya sərhəd hissəsində bir neçə dəfə mənbə Belarus Respublikasından olmaqla raket zərbələri cəhdi olsa da bu Ukrayna hava hücumundan müdafiə qüvvələri tərəfindən havada ikən zərərsizləşdirilib. Eyni gərginlik Donbas əyalətində və Donbas əyalətində və Xarkov, o cümlədən Nikolayev, Zaporojye istiqamətində də davam edib. Ukrayna silahlı qüvvələri Nikolayev istiqamətində Xersona doğru əks hücumu davam etdirmələri fonunda Rusiya silahlı qüvvələrinin Xerson vilayətində yerləşən Rusiya silahlı qüvvələri işğal etdikləri Xerson vilayətindən Zaporojye şəhərinin Nikolayev şəhərinin mərkəzini raket atəşinə məruz qoyub. Eyni zamanda Zaporojye vilayəti istiqamətindən növbəti dəfə yaşıl dəhliz baş tutub. Belə ki, Zaporojye vilayətinin işğal altında olan Melitopol, Tokmak, Vasilyevka şəhərlərində yaşayan insanlar həmən yaşıl dəhliz vasitəsilə əvvəlcə Zaporojye şəhərinə, oradan isə Ukraynanın digər arxa cəbhəyə, digər hissələrinə evakuasiya olunublar. Mübariz, Ukraynada azərbaycanlılar da var, biz bilirik. Onların vəziyyəti barədə, yəni sonuncu vəziyyət barədə. Ukraynadakı azərbaycanlıların sonuncu vəziyyəti bundan ibarətdir. Ümumiyyətlə, müharibənin ilk günlərində ölkədəki digər insanlar kimi, digər vətəndaşlar kimi burada yaşayan Ukrayna azərbaycanlıları da əsasən qadın, körpə, yaşlılardan ibarət olmaqla ölkəni tərk etmişdilər. Onların bir qismi artıq baxmayaraq ki, hələ müharibə bitməyib, baxmayaraq ki, hələ gərginlik, hətta artan sərt güclə davam edib, onların böyük bir qismi artıq qayıdır. Bunlar əsasən, belə deyək ki, ailə başçısı buradaydısa, ailəsi getmişdirsə, o ailə artıq həyat yoldaşının yanına qayıdır və çox uzaqda qala bilmirlər. Bu əsasən Dnepropetrovsk vilayəti, Nikolayev vilayəti, o cümlədən Kiyev vilayətində müşahidə olunur. Bunlar əsasən sıravi insanlardır, yəni sıravi azərbaycanlılardır. Hansı ki, onlar uzun müddət bura vətəndaş olublar, burada yaşayıblar. Siz bildiyiniz kimi Ukrayna müharibə qaydalarına görə, müharibə dövründə, müharibə vəziyyətində elan olmuş, qəbul olunmuş qaydalara görə 60 yaşa qədər Ukrayna vətəndaşı olan kişilər ölkəni tərk edə bilməz. Ona görə bu da təbii ki, Ukrayna vətəndaşı olan azərbaycanlılara da şamil olur. Onların ailələrinin böyük əksəriyyətinin ailəsi qayıdır Ukraynaya. Mən Odessa-dakı vəziyyətlə də bağlı məlumat vermək istəyərdim. Siz bilirsiniz ki, ötən gün Rusiya silahlı qüvvələrinin Odessa vilayətinə daxil olan İlan adası, onlar uzun müddət oranın müharibənin ilk gündən tutmuşlar, azad olunub, Rusiya silahlı qüvvələri oradan geri çəkilmişdi. Bunun fonunda ötən gecə, bu gecə Odessa vilayətinin həmişə turizm potensialı ilə seçilən istirahat bazası kimi tanınan Odessa vilayətinin Moldova istiqamətində oranın Belqrad-Dnestrovski şəhəri raket atəşinə məruz qalıb, 17 dənə raket düşüb ora. Bu raket atəşi nəticəsində 4 nəfər həlak olub, onlardan biri uşaqdır, az yaşlı uşaqdır. Ərazidəki demək olar ki, bütün yaşayış kompleksləri, istirahat kompleksləri sıradan çıxıb, məhv olub. Aydındır, təşəkkür edirəm mübariz. Sağ ol. Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov Ukraynadakı sonuncu vəziyyəti diqqətimizə çatdırdı.